İran region dövlətləri ilə münasibətlərinə yenidən baxmaq fikrindədir. Buna səbəb isə Azərbaycanın 44 günlük vətən müharibəsi nəticəsində regionun geosiyasi və iqtisadi konfigurasiyasını dəyişməsidir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın təşəbbüsü ilə 6 region ölkəsindən ibarət yeni əməkdaşlıq platformasının yaradılması da müzakirə mövzusudur. Nəzər alsaq ki, bu İran üçün də kifayət qədər maraqlı təşəbbüsdür, onda İran Xarici İşlər Naziri Cavad Zərifin Azərbaycana və regiona bu dəfəki səfərinin də məhz bu əməkdaşlığın inkişafını hesablandığını düşünmək olar. İran da bilir ki, artıq Cənubi Qafqazda yeni siyasi reallıqlar mövcuddur. Bilirik ki, İranla Azərbaycan dövlət sərhədinin xeyli hissəsi son dövrlərə qədər Ermənistanın işğalı altında olubdur. Artıq Azərbaycan dövlət sərhədlərinə nəzarəti həyata keçirməkdədir. Bu, İranla Azərbaycan arasında yeni əməkdaşlıq istiqamətləri haqqında düşünməyə də təbii ki, şərait yaradır. Düşünürəm ki, bundan sonraki mərhələdə İranın başlıca məqsədi artıq yeni obrazda olan Azərbaycanla əməkdaşlıq istiqamətlərinə yenidən baxmaq istəyi mövcuddur. Azərbaycanın işğaldan azad olunan əraziləri hesabına ölkənin milli iqtisadi inkişaf dövriyyəsinə yeni potensiallar qatılır. Kommunikasiya əlaqələri genişlənir. İran da bu reallıqlara uyğun davranış strategiyası müəyyənləşdirərək Azərbaycanla əlaqələrini daha da inkişaf etdirmək fikrindədir. İşğal altında olmuş ərazilərimizin kifayət qədər böyük iqtisadi potensialı bundan sonraki mərhələdə Azərbaycanın ümumi iqtisadi inkişafında çox təsirli rol oynayacaqdır. Bu baxımdan biz deyirik ki, Azərbaycan həm İranla, həm də digər tərəfdaş ölkələrlə iqtisadi əməkdaşlıq sistemində artıq fərqli bir obrazda, daha böyük potensiala, imkana malik bir obrazda iştirak edəcəkdir. Bu baxımdan mən hesab edirəm ki, İranla Azərbaycan əməkdaşlığında yeni bir mərhələnin başlanğıcından danışmaq üçün kifayət qədər ciddi əsaslar var. Nəzərə almaq lazımdır ki, artıq uzun illərdir ki, şimal-cənub nəqliyyat dəhlizinin yaradılması istiqamətində İranla Azərbaycan arasında əməkdaşlıq konstruktiv məcrada inkişaf etməkdədir və yeni bir reallıq da ondan ibarətdir ki, Ermənistan üzərindən Naxçıvanla Azərbaycan arasında nəqliyyat kommunikasiyasının yaradılması gündəmdədir və bu da təbii ki, Türkiyə ilə Azərbaycan arasında, eləcə də Türkiyə ilə Türk dünyası arasında əlaqələrin yeni bir mərhələdə inkişaf etdirilməsi imkanlarını yaradır. Bu da bütövlükdə şimal-cənub nəqliyyat dəhlizinin imkanlarını genişləndirən amil rolunda da çıxış etməkdədir. Bu baxımdan təbii ki, İran da yeni reallıqlara uyğun davranış strategiyasını müəyyənləşdirmək fikrindədir. Belə olan halda Azərbaycanla əməkdaşlığa, münasibətlərə yeni bir təkan zərurəti ortaya çıxıbdır. Beləliklə, Azərbaycanla İran arasında son təmaslar bölgədə regional iqtisadi əməkdaşlıq sferasının genişləndirilməsi, təhlükəsizlik məsələlərinin müzakirəsi, nəqliyyat kommunikasiyalarının inkişaf etdirilməsi istiqamətində müzakirələrin aparılmasından ibarətdir. Qeyd edək ki, İranlı diplomat Azərbaycana səfərinin ardınca Rusiya, Ermənistan, Gürcüstan və həftə sonu Türkiyəyə də səfər edəcək.